Mənim müəllimim Səməd müəllim hazırda yanımda da, nə onun, nə də icra hakimiyyətinin digər vəzifəli şəxslərindən hərpsi bu barədə yazılanlar həqiqəti əks etdirmir. Bunu Günün Səsi İnfo-ya özə laçıqlamasında Gəncə şəhəri icra hakimiyyətinin başçısı Niyazi Bayramov hüquq mühafizə orqanlarının icra hakimətində əməliyyat keçirməsi barədə xəbərlərə münasibətində deyib. Qeyd edək ki, bu barədə məlumatı sfera.az saytı yayıb. Sayt iddiadır ki, əməliyyatda Gəncəşəhər icra hakiməti başçısının birinci müavini Səməd Tomayev və digər müavinlər, eləcə də Gəncəşəhər icra hakimətinin başçı səfaratının memarlıq və tikinti şöbəsinin müdiri baş memar İlxan Məmmədov saxlanılıb. Günün səsi info açıqlamasında Bayramov müavininin hazırda onun iş otağında olduğunu vurğulayaraq Bunlara əlavə edib biz araşdıracağıq ki, kimlər və nə məqsədlə belə yalan xəbərlər ortaya atıb deyə məlumatda qeyd olunur.